Şərur elinin bütün məclisləri yallı ilə başlayıb, yallı ilə sona çatır. Ta qədim zamanlardan bu torpağın suyundan içib havasından udan hər kəs bu qədim rəqsin bir neçə növünü bacarıb. Əslində, elə indi də Şərurda az adam tapılar ki, yallı bilməsin. Şərur yallıları xalqımızın tarixi, etnografiyası, mərasimləri, mifoloji inancları, adət-ənənələri və ifaçılıq mədəniyyəti ilə sıx bağlı şəkildə inkişaf edib. Polşada, Ukraniyada, Kastamo, İstanbul, Bakının bütün rayonlarında belə biz festivallarda iştirak eləmişik. Bizim Şərur yallısı dillərə dəstən Şərur yallısıdır. Hətta biz Qızıl kitaba belə düşmüşük. Bütün kənd toylarında, el toylarında el yallısı deyə bizim Şərur yallısı bütün toylarda təmsil olunur. Mütəxəssislərin fikrincə, bir vaxtlar Şərur bölgəsində yallının 100-dən çox növü olub. Onların bir qismi toy mərasimlərində, el şənliklərində yaşadılaraq bugünə gəlib çıxıb. Şərur rayonu deyiləndə bizim gözümüzün qabağında yallılar canlanır. Çünki Naxçıvan Muxtar Respublikasının ən qədim rayonlarından olan Şərur rayonunda elə yallının özü də qədimdir. Və elə el arasında da Şərur yallısını Naxçıvanın emblemi sayılır. Təxminən 34-ə yaxın yallı növləri var ki, Şərur rayonunda bu ifa olunur. 2018-ci ildə yallı sənəti ilə bağlı tədqiqatlar aparılmış, bu nadir irsin UNESCO səviyyəsində qorunması üçün köçəri və tənzərə yallıları UNESCO-nun bəşəriyyətin qeyri-maddi mədəni irsi üzrə reprezentativ siyahısına daxil edilib. Hal-hazırda 24 mədəniyyət evi 33 klub fəaliyyət göstərir. Bu klublar içərisində və mədəniyyət evləri içərisində folklor qrupları var. Bunlardan əlavə xalq yallı ansamblının nəzdində fəaliyyət göstərənlər var. Hal-hazırda 12-14 bizim yallı qrupumuz var ki, bunlar da bizə köməkli edir müəyyən tədbirlərimizdə. Qeyd edək ki, qədim Naxçıvanın ərazisində yayılmış yallılar müxtəlif adlarla tanınır və onların hər birinin adı hər hansı hadisə, rəvayət və əfsanələrlə əlaqəlidir. Məsələn, Üçpəncə, Turacı və s. kimi yallıların adları bəzi əfsanə və rəvayətlərdən götürülüb. Ceyhun Məmmədov, Əli Xudiyev, Şəms Quliyeva, APA TV.